Elmira Süleymanova istifa ərizəsi yazıb. Cənab Prezidentin rəsmi qərarını gözləyirəm. Təqaüd yaşı keçmiş məmurların istifası məsələsinin aktuallaşmasından sonra Azərbaycanın insan hüquqları üzrə müvəkkili Elmira Süleymanovanın 82 yaşı olmasına baxmayaraq, hələ də bu vəzifədə qalması onun adının media gündəmindən düşməsinə imkan vermir. Reaksiya TV bildirir ki, yeni müsavata daxil olan məlumata görə, Elmira Süleymanovanın ambusman vəzifəsindən istifa ərizəsi yazdığı, ərizəsində Prezident İlham Əliyevdən onun istifasını qəbul etməsini xahiş etdiyi haqqında məlumat daxil olub. Elmira xanımın istifası qəbul ediləcəksə, çox güman ki, yaxın günlərdə məsələ ictimaiyyətə açıqlanacaq. Qeyd edək ki, noyabrın 1-də Elmira Süleymanova sosial şəbəkələrdə yaşlı nəslin nümayəndəsi olduğu üçün onun da istifa verməsinin məqsədə uyğun hesab edilməsi ilə bağlı yayılan məlumatlara münasibət bildirmişdi. Elmira Süleymanova jurnalistlərə açıqlamasında işdən azad olunması ilə bağlı Prezident İlham Əliyevin rəsmi qərarını gözlədiyini demişdi. Sosial şəbəkələrdə mənim adımın hallandırılması başqa bir məsələdir. Mən bu barədə danışmaq istəmirəm, çünki görürəm ki, kimsə səmimi bir söz deyəndə ona don geyindirirlər. Yaşlı şəxslərdən biri bu məsələ ilə bağlı danışanda rəsmi qərarı gözləyirəm, dedi. Mən bu yanaşmanı və fikri çox bəyəndim. Mən də qısa olaraq deyə bilərəm ki, cənab prezidentin rəsmi qərarını gözləyirəm. Xatırladaq ki, 2002-2010-cu illərdə insan hüquqları üzrə müvəkkil seçilən 82 yaşlı Elmira Süleymanovanın səlahiyyət müddəti 2017-ci il martın 5-də bitib. İnsan hüquqları üzrə müvəkkil haqqında qanuna əsasən müvəkkil 7 il müddətinə seçilir və eyni şəxs müvəkkil vəzifəsinə 2 dəfədən artıq seçilə bilməz. Elmira Süleymanova da 2 dəfə ambulsman seçildiyindən qanun onun səlahiyyət müddətini artırmağa imkan vermir. Qanunvericilikdə qeyd edilib ki, müvəkkilin səlahiyyətlərinin bitməsinə 30 gün qalmış, Azərbaycan Prezidenti Milli Məclisə yeni müvəkkilin seçilməsi üçün 3 şəxsin namizədliyini təqdim edir. Milli Məclis 15 gün müddətində müvəkkilin seçilməsi ilə bağlı müvafiq qərar qəbul edir. Yalnız ambusmanın yerinə yeni namizəd verilmədikdə o öz vəzifəsində qala bilər. Belə ki, konstitusiyaya məhdudiyyətin götürülməsi ilə bağlı 2009-cu il martın 18-də edilən dəyişikliyə əsasən səlahiyyət müddəti başa çatan müvəkkilin yerinə yeni şəxs seçilənə qədər o öz vəzifəsinin icrasını davam etdirir. Səlahiyyət müddəti başa çatan Elmira Süleymanova da məhz yenidən namizəd verilmədiyindən hələ də ambusman vəzifəsində qalır. Ancaq artıq həm yaşı, həm də səlahiyyəti ona vəzifəsini tam icra etməyə imkan vermədiyi barədə vaxtaşırı deputatlar, hüquq müdafiəçiləri, siyasətçilər tərəfindən açıqlamalar verilir. Ötən il Elmira Süleymanova illik məruzə ilə çıxış etdikdən sonra deputatlar onun fəaliyyətini sərt şəkildə tənqid etmişdilər. Yeni başlayan payız sessiyasından az öncə isə Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Tahir Kərimli sessiyada yeni ambusmanın təyinatı məsələsini gündəmə gətirəcəyini açıqlamışdı. O qeyd etmişdi ki, mütləq parlament rəhbərliyinə bu fikri çatdıracaq, çünki bu məsələyə baxılmalıdır. Deyə bilərəm ki, proses çox ləngiyir. Hesab edirəm ki, bu məsələni həll etməyin zamanıdır. Qanunvericiliyə əsasən yeni ambusmanın təyin olunmursa, köhnə ambusman səlahiyyət müddəti bitdikdən sonra vəzifəsinin icrasını davam etdirir. Təbii ki, bu məsələ prezidentin səlahiyyətində olduğundan gözləyirik. Güman ki, cənab prezident müvafiq addım atacaq. Deyə bilmərəm, yeni ambusman gənc və yaşlı olsun. Düzdür, insanların hamısı arzulayır ki, daha çalışqan biri bu postu tutsun. Ambusman bütün ölkələrdə çox yüksək konstitusion vəzifədir. Odur ki, insanların hüquqlarına çox həssas yanaşa bilsin. Yeni müsavatın əldə etdiyi başqa bir məlumata görə, Milli Məclisin növbəti iclaslarının birində yeni ambusman məsələsi müzakirə ediləcək. İstisna deyil ki, prezidentin təqdimatı parlamentə daxil olsun. Azərbaycanın ikinci ambusmanın hazırda parlament üzvü olan vəzifəli xanımlardan biri olacağı barədə də bəzi məlumatlar var.